Orqanizmdəki bir sıra pozulmalara işarə edən problem. Yaz aylarında saç dökülməsi daha çox müşahidə olunur. Bu aylarda da bu da orqanizmdə olan bəzi çatışmamazlıqlar, vitamin balansının zəifləməsi, immun sisteminin zəif olması saç dökülməsinə gətirir, çıxardır ki, saç dibində olan qaşınmalar, yağlılıq, kəpək, qızartı daha aktivləşməyə başlayır. Bu yüzden də ətraflı məlumat almaq üçün ARB kanalını izləməyi unutmayın. Nərgiz Tibb Mərkəzinin mütəxəssisləri ilə sağlam və gözəl saçlara sahib olun. Yaşamaq gözəldir. Sun tualet kağızlarının sponsorluğu ilə izləyirsiniz. Sabahınız xeyir olsun, ayrı bir izləyiciləri yaşama gözəldir. Efirinə başlayır, anonslarımızdan da gördünüz bugün saçlarla bağlı olan problemlərdən danışacağıq. Bəzən bunlar bizə kosmetik problemlər kimi görünsə də, amma əslində insanların ciddi olaraq özgüvən problemlərini gətirib çıxara bilir. İnsanlar var ki, illərlə evdən çölə çıxmazlar bu problemlərinə görə, belə saçla bağlı hər hansı bir xəstəlik yaşadıqlarına görə. Eyni zamanda da, məsələn, uşaqlarda, gənclərdə özünü göstərəndə daha ciddi psixoloji səbəblərə də gətirib çıxara bilir. Doktorumuz birazdan bu barədə özü deyəcək. Öncə sponsorumuzdan qısa bir xatırlatma edəcəm və dərhal müzakirəmizə başlayacağıq. Biz isə mütəxəssislərin fikrincə tualet kağızlarından istifadə edilməməsi və ya düzgün istifadə edilməməsi müxtəlif infeksion xəstəliklərə səbəb ola bilir. Tualet kağızının funksiyası yunduqdan sonra dərinin qurudulmasıdır. Ondan istifadə edilməməsi isə bakterial və göbələ mənşəli bir çox xəstəliklərin yaranma ehtimalını artırır. Xüsusilə uşaqlarda tez-tez təkrarlanan sidik yolu infeksiyaları ilə nəticələnə bilir. Buna görə də mütəxəssislər mütləq şəkildə tualet kağızlarından istifadəni tövsiyə edirlər. Doktorumuzu tanıyalım, müzakirəmizə başlayaq. Tibb elmləri doktoru, Nərgiz Klinikasının direktoru, Azərbaycan Fitoterapevtlər İctimai Birliyinin sədri Məlahət Qəhrəmanova, Bitkilərin Sirli Dünyası kitabının müəllifidir, bir neçə patentə sahibdir. Hepatit B, qaraciyər müdafiə edici, ödqovucu, iltihab əleyhinə alınmış dünya patenti 159 ölkə tərəfindən tanınır. Bir çox beynəlxalq forumlar, seminarlar və simpoziumlarda iştirak edib, 23-dən çox məqaləsi dərc olunub. Türkiyədə Beynəlxalq Altın Göl mükafatına, Koreya Respublikası Əqli Mülkiyyət İdarəsi və Koreya Qadın İxtiraçıları Birliyi tərəfindən qızıl, gümüş, bürünc medallara, Koreya İxtiraçı Qadınlar Beynəlxalq Akademiyasının xüsusi mükafatına layiq görülüb. Azərbaycan Respublikası Patent və MTƏ Nişanları Mərkəzi tərəfindən ixtiraçılıq sahəsində 5-ci Respublika müsabiqəsinin qalibi, Makedoniyanın Əqli Mülkiyyət İdarəsi, o cümlədən Gürcüstanın Qızıl Runa sərgisinin patent təşkilatçılığı tərəfindən diplomlarla təltif edilib. Saç kökünün bərkidilməsi vasitəsinə görə Vietnam patent təşkilatçılığı tərəfindən diploma və xüsusi mükafata layiq görülüb. Avropa Tibb Assosiasiyasının fəxri üzvüdür. Həmin assosiasiyanın fəxri üzvü diplomu və tibbdə rəşadətli xidmətə görə fəxri medalı 20 dekabr 2022-ci ildə İngiltərədə Oxford Birliyinin fəxri professoru diplomu və qızıl medalı ilə təltif olunub. Doktor, xoş gəldiniz. Çox sağ olun, təşəkkür edirəm. Doktor, çoxdan da efirimizin qonağı olmuşsunuz və eyni zamanda da tərəqqi medalı ilə mükafatlandırandan sonra biz sizin efirdə qonaq etməmişik. Təbrik edirik sizi buna görə. Əslində, insan nə qədər əziyyət çəksə də düzdür, çoxu mükafatlar olur, çoxu dəvətlər olur. İnsan unudulmur bir uğurları varsa, amma dövlət tərəfindən insanın sayılıb seçilməsi və əməyinin qiymətləndirilməsi xüsusi bir... Hər kəsin arzusudur ki, yəni dövlət səviyyəsində bir mükafat olsun. Dövlət onun əməyini və zəhmətini ölkə qarşısında olan əməklərini belə deyək, qiymətləndirsin. Bəli, bu çox önəmli bir şeydir. Çox önəmli oldu. Ona görə ki, hər ölkədən nə qədər medal alsaq da, nə qədər mükafat alsaq da, təbii ki, ölkə prezidentinin verdiyi bu medal mənim üçün daha möhtəşəmdir. Və buradan təbii ki, prezidentimizə can sağlığı arzulayırıq. Daha çox bizdə əzmlə işləməyə, daha çox uğur qazanmağa çalışırıq. Bu özü çox böyük bir stimuldur. Yəni, və təbii ki, elə bir insan yoxdur ki, yəni tərəqqi medalını
görüb də yəni sevincindən gecə yuxusu qaçmasın. Yəni hər kəsin arzusudur bu və arzusunda olan hər kəsə də nəsib olsun. Heç zaman ölkə qarşısında, dövlət qarşısında gördüyün əməklərin heç zaman boşa getmir. Əvvəl axır görülür zəhmətlərin və mükafatınızı alırsınız. Doktor, sizə uğurlarınız bol olsun deyirik. Bundan sonra da ölkəmizin adını ucalarda tutasınız. Xarici ölkələrdə biz bilirik ki, siz bizim bayrağımızı çox dalğalandırırsınız, adımızı çox çəkirsiniz. Çünki bizim flora və faunamızın tanıdılmasında sizin böyük əməyiniz var. Və dövlətimizə də buna görə təşəkkür edirik ki, bu imkanları yaradır bizim mütəxəssislərimiz üçün ki, gedib orada bu qədər zəngin floramızın olduğunu onlara çatdırırlar, belə dərman bitkilərimizin olduğunu orada insanların diqqətinə çatdırırsınız və böyük də marağa səbəb olursunuz. Bəli, doğrudan da o da çox önəmli bir məsələdir. Və biz fitoterapevtlər ictimai birliyi olaraq ağac əkmə aksiyasında çox gündəmə gətirdik. Bəli. Biz özümüz də Ulu Öndərin 100 illiyinə görə biz 100 ağaç əkdik və bu da bizim bir missiyamızdır və fitoterapevtlər ictimai birliyi olaraq ağac əkmə aksiyasını çox təbliğ edirik və daha çox bunun geniş yayılmasına çalışırıq və hər kəsi də ağac əkmə kampaniyasına dəvət edirik. Həqiqətən çox gözəl bir missiyadır. Həm ekologiyamız üçün, həm insanların sağlamlığı üçün, bu hər bir vətəndaş üçün. Nəinki həkimlər, tibb işçiləri, nəinki, məsələn, iş adamları, amma bütün hər bir kəs, hər bir vətəndaşın ağac əkmə aksiyasına səsləyirik. Ona görə ki, ağac əkmə, ağaclar bizim, bilirsiniz ki, nəfəs almamızda, sağlamlığımızda çox böyük rolu var. Yaşıllaşma nə qədər çox olarsa, ekologiyamız o qədər zəngin olar. Və bu baxımdan da biz təbii üsullar müalicə mərkəzi olaraq həmişə bu güldü, çiçəkli ağaclara daha çox önəm veririk. Həm də bizim demək olar ki, təbiətimizin nə qədər zəngin olması bizim sağlamlığımız deməkdir. Təbii ki. Ona görə də vətəndaş olaraq da hər birimizin öhdəsinə düşür bu. Yəni bizim paytaxtımızda megapolisi boz bir ərazidən həqiqətən yaşıllaşmış gözəl bir cənnəti də çevirmək əlimizdədir. Dediyiniz kimi, yəni bunu hər kəs önündə bir missiya olaraq görməlidir. Bəli. Çünki biz asfaltla, yəni daşla, divarla nəfəs almayacağıq. Daş hasarlar çoxdur. Daş hasarlar. Bu hasarların yerinə ağac əkmək lazımdır. Yəni. O hasarların əvəzində hər kəs oru ağac əksə daha gözəl, daha yaraşıqlı olar. Təbii ki. Bu, həm də nəfəs almaq üçün, bəli, oksigen çox olar. İndi bu düzdür, bu bizim mövzumuz, bəli. Mövzumuz deyil. Amma toxunanda içimizdən gələni deməliyik. Yəni. Yəni bir fitoterapevtlər ictimai birliyi olaraq biz ağac əkmə aksiyasını daha çox gündəmə gətirməyə çalışırıq və bunun da üzərində çox insanlara tövsiyə etmişik. Çox insanlar da bu saat ağac əkmənin, yəni bu misyanı yerinə yetirirlər. Bu da sevindirici haldır. Təbii ki. Doktor, saçlardan danışaq, çünki saçlar bir çox insanların sözün əsl mənasında həyatını məhv eləyir. Elə bir ciddi problem yaşayırlar, elə bir ciddi xəstəliklərə tuş gəlirlər ki, ümumiyyətlə saçlarını, ümumiyyətlə bədən səthində tüklərini itirirlər. Bəli. Baxın, bugün həqiqətən də bu aktual bir mövzudur. Təbii ki, dediyimiz kimi, ekoloji durum, qida rejimi, mədə-bağırsaq sistemi, hormonal problemlər, bundan başqa stres faktorları, autoimmun xəstəliklər, təbii ki, bunların hər birində saç tökülməsi mümkündür və əksər insanlarda immun sistem zəif olan insanlarda bu problemlərlə üzləşdikdə saçlarını itirmək məcburiyyətində qalır. O ki, bədəndə bütün tüklərin tam itməsi bu alopeciya xəstəliyidir ki, alopeciya xəstəliyi həqiqətən də çox gec müalicəyə tabi olan və olmayan xəstəlikdir. Bu baxımdan da alopeciya xəstəliyi bugün doğrudan da çox geniş yayılıb və uşaqlar arasında da çox-çox tez-tez rast gəlinir. Mən biraz statistik araşdırma apardım. Bir çox ölkələrlə yanaşı, bugün bizim ölkəmizdə də bu çox, deyərdim ki, çox qloballaşıb. Bir çox ölkələrdə deyəndə, məsələn, biz qonşu ölkələrə də nəzər salırıq, görürük ki, oradan da müraciətlər çoxdur. Amma mən, məsələn, ürək ağrısı ilə demək istərdim ki, kiçik yaşlı uşaqlarda bu alopeciyanın bu qədər yayılması, çoxalması, bu özü bir qorxuncdur. Çünki gəlir kiçik yaşlı uşaqların əksəriyyətində saç, qaş, kiprik, bütün bədəndə tüklər töküldüyü. Doktor, niyə uşaqlarda belə çoxalır? Uşaqlarda da çoxdur. Böyüklər arasında var. Aha. Bəzən onlar utanırlar, qadınlar pariklə gizlətmək məcburiyyətində qalır. Amma
Uşaqlarda yeni yetməlik dövründə, keçid dövründə vitamin balansının azalması, stres faktorları, bəzən göbələk xəstəlikləri, saçın yerli olan xəstəlikləri də saç dökülməsinə gətirir. Bəzən xəstələr deyir ki, səhər-səhər durduq, gördük ki, elə bir saçın müəyyən hissəsində qırılıb, tökülüb, kökləri qalır. Bu, ən çox göbələkdə olur. Və bu xəstələr bəzən də qırxan Dəmirov deyirik. O, səhər durur, saçın bir hissəsi tamamilə qırxılmış formada olur. Bu, qırxan Dəmirov, bu, belə bir xəstəlik var. Və bundan başqa, bəzən saç tökülməsi dırnaq boyda olur. Ya bir balaca, bir 5 qəpiklik boyda tökülürsə, valideyn onu o qədər önəmsəmir. Uzun müddət uşaq bununla gəzir, deyir, çıxar, ya sarımsaq sürtürlər, ya nə bilim, nəsə bir vasitədən istifadə edir. Bir müddət keçir, o dayana bilir. Bir müddətdən sonra yenə təkrar başlayır bir neçə yerdən tökülməyə. Elə xəstə olub ki, bir gecədə bütün saçını qoyub. Yəni, bu, əgər o siqnaldır, əgər o halqa tökülmə üz nahiyyəsində, kişilərdə, məsələn, oğlan uşaqları çox müraciət edir, üzün saqqal nahiyyəsində tökülmələr müşahidə olunur ki, o da uzun müddət, yenə dediyim kimi, bəzi malicələrlə saxlamağa çalışırlar. Amma bir müddət keçdikdən sonra, hətta bir il keçsə belə, o proses varsa, bir il sonra da olsa belə, o saçda özünü göstərir. Get-gedə saçda o halqalar böyüyür, sinə nahiyyəsində qollarda olan tüklər, bütün bədəndə olan tüklər başlayır tökülməyə. Bu, təbii ki, qorxunç olur ki, xəstədə tam keçəllik yaranır və o keçəllik yaranandan sonra onu bərpa eləmək də tam mümkün olmur və vaxt, zaman lazım olur, onu uzun müddət müalicə eləmək məcburiyyətində qalır. Və bu nədən xəbər verir? Əgər hər hansı bir insan uzun müddət streslə yaşayırsa, hər hansı bir problemlə yaşayırsa, ola bilər onda da olsun, ola bilər orqanizmin immun sistemi möhkəmdir, o stres faktorundan deyil, vitamin balansının zəif olmasından, tiroidlərdən, testosteronun kişilərdə yüksəlməsi və azalması baxımından da bu təbii ki, tökülə bilir. Hormonal problemlər özü də təbii ki, saçın tökülməsinə gətirib çıxarır ki, bu da dəqiq araşdırılmalıdır. Biz buradan, məsələn, biz balzamlarımızı həmişə deyirik, Məlahət gel və balzamlarından biz saçın yerli müalicəsində geniş istifadə edirik və bu balzam və gellər həqiqətən də həm saç dibini bərkidir, yeni tük əmələ gətirir, tük diblərini tamamilə demək olar ki, yağlılıq, kəpək, qızartı olmasından qurtara bilir. Amma bir şeyi unutmayaq. Saç balzamları sağlam insanlar da istifadə edə bilər. Profilaktik olaraq da hər kəs istifadə edə bilər. Amma onu da deyək ki, əgər daxili problemi varsa xəstənin, yerli müalicələr bəzən effektiv olmur. Çox xəstələr gəlir ki, uzun müddət inyeksiyon müalicələrdən istifadə eləmişəm, iynələr vurdurmuşam. İynələrdən istifadə eləmişik, amma nəticə almamışıq. Bir müddət dayanır tökülmə, sonra yenə də tökülmə başlayır. Burada androgen tipli tökülmə ilə alopeciyadır, sebariyadır, məsələn, Dəmirovlardır. Bu kimi xəstəlikləri fərqləndirmir xəstələr. Xəstələr bir anlamı var, saçım tökülür. 10 nəfərin 10-unda da saç tökülmə olur və ayrı-ayrı səbəblərdən saç tökülür. Kimi də stres faktorundan tökülə bilər, mədə-bağırsaq sistemi xəstəliyindən, ginekoloji, infeksiyon xəstəliklərdən, viruslardan sonra, koronadan sonra nə qədər insanlarda saç tökülmə oldu. Hələ də o insanların əksəriyyəti onu bərpa eləyə bilmir. Yəni, bunların hər birinin, demək, orqanizmdə daxili orqanların birbaşa rolu var. Bugün vitamin balansı zəif olan insanlar uzun müddət, məsələn, vitaminlər içirlər. Amma onlar araşdırmır ki, onun orqanizmində hansı vitamin çatışmır. Və içdikləri vitaminlərin, buradan bax, hər kəs dinləsin ki, içdikləri vitaminlərin tərkibində hansı nə qədər dozada olduğunu bilmirlər. Həkim nəzərə çəkir, yazır, təyin eləyir. Təyin eləyəndən sonra xəstə gedir, elə harada saç vitamini görür, içir. Əgər sənin orqanizmində sink balansı aşağıdırsa, o vitaminin tərkibində olan həmin çinkin miqdarı bəlkə sənə yetərli deyil. O vitaminin tərkibinə baxırıq biz ki, o insanda hansı çatışmamazlıqlar var, o vitaminləri daha çox qəbul eləməlidir. Yəni, kütləvi olaraq hər kəs bütün vitaminləri qəbul eləyir, o vitaminlər onlar üçün yetərli olmur. Amma onun həkim tərəfindən o dozanı
təyin eləməlidir ki, əgər vitamin D çatışmamazlığı varsa, bəli, o tərkibin içərisində vitamin D yetərli olmaya bilər. Yəni, əlavə olaraq o vitamin D-ni qəbul eləməlidir. Bəli. Əgər sink orada 10 millidirsə, bir insanda saç ağarma gedir, dodaqda çartlama olur, tez-tez məsələn o ağız yarası olur. Sink çatışmamazlığında bu əlamətlər ola bilir. Və bu insanlar saçında tökülməni bərpa eləmək üçün istənilən müalicələri aparır, amma elementar bir şey yaddan çıxır. O bazanı normal almadığı üçün o saç tökülməsi dayanmır. Bunun üçün burada verilən vitaminlərin miqdarı həkim tərəfindən düzgün seçim olmalıdır. Və həkim tərəfindən təyin olunması üçün də xəstənin düzgün diaqnozu və analizi düzgün seçilməlidir. Əgər xəstə körtəbii olaraq hər hansı bir vitamini içir, o onun üçün yetərli olmaya bilər. Ya da avitaminoz yaranır. Məsələn, görsən bəzi xəstələrə hipervitaminozun həddindən artıq çox içildikdə də bəzən allergik həssaslığa uğraya bilər xəstə. Məsələn, dəridə olan qızartılar, səpkilər, saç dibində olan yağlılıq, görsən ki, məsələn, irinli yaralar olur. Hətta görsən ki, həddindən artıq iri çibanlar, hətta frunkulun belə olması boyun nahiyəsində, saç dibində belə xəstələr çox müraciət edir. Bunlar düzgün müalicəni aparmadıqda həddindən artıq antibiotikin qəbul olunması o səpkiləri aparmır. O yara istər üz nahiyəsində, istər saç, bəzən sebariyalar paralel olur. Qaşda da qabıqlanma olur, saç dibində də qabıqlar, kəpəklər olur, o irinli səpkilər olur. Üz nahiyəsində də olur, sinənin tüklü nahiyəsində də kişilərdə rast gəlinir. Bu nədən xəbər verir? Burada tək üzü müalicə eləməklə saçın diblərində o bakteriya, o infeksiya, o mikrob, o sebariyyə qalırsa, üz nahiyəsini müalicə eləmək mümkün deyil. Bəzən burada biz çox şeyi xırdalayıb, hər incəliyə gedə bilmir həkimlər. Bəli. Tam ətraflı məlumat üçün, təbii ki, biz bu xırdalıqları deməliyik ki, və xəstələr bilməlidir ki, onun saç dibində sebariyyə varsa, o yağlılıq, o kəpək, o qızartı, o üzündəki o səpkiləri paralel müalicə etməsə, qətiyyən onun müalicəsi mümkün olmur. Bir müddət keçir, mən gələndə xəstədən soruşuram. Deyir, üzümün dəfələrlə yağlılığı çoxdur. Müalicə eləmişəm, nəticə ala bilmirəm. Ona görə ki, bir müddət keçir, bir aydan, iki aydan sonra yenə həmin səpkilər yaranır. Ona görə yaranır ki, saç diblərində olan həmin o bakteriyadır, göbələkdir, patogen mikroblardır, tam müalicə olunmursa, məsələn, həmin irinli iltihab bu bədəndə, orqanizmdə, saçda qalır, üz nahiyəsində müvəqqəti təmizlənirsə, qayıdıb təkrar yenə yaranır. Ona görə də dəri ilə saç bədəndə olan o səpkilərin, qaşıntıların bir-biri ilə sıx əlaqəsi var. Burada hormonların da rolu var, mədə-bağırsaq sisteminin də rolu var, stres faktorlarının da rolu var. Amma onunla yanaşı daha düzgün və dəqiq müalicə aparmaq üçün bu şeyləri nəzərə almaq lazımdır. Əgər xəstə uzun müddət dəri müalicəsi alır, saçda həmin problemlər qalırsa, o təkrar yenə yaranacaq. Ona görə burada müalicələr paralel getməlidir. Və bəzən insanlar fikirləşir ki, saçım tökülür, bu androgen tipli tökülmələr bugün daha çoxdur qadınlarda və kişilərdə. Təpə nahiyəsində, bu nahiyədən saçlar daha çox seyrəlir və tökülməyə başlayır. Bu, məsələn, çox erkən saç tökülmələri müşahidə olunur. Bəli. Bu, yeni yetmələr arasında daha çoxdur. Burada da mən daha çox qidanı nəzərə alıram. Qida rasionu normal olmadığı üçün müəyyən infeksion xəstəliklər, hormonal dəyişikliklər, orqanizmi məcburi, məsələn, indi oruçluq vaxtıdır, hamı oruç namazı qəbul olsun. Amin. Amma baxır, oruç tutan insanlar da öz xəstəliyinə nəzarət eləməlidir. Və saçın tökülməsində immun sistemin birbaşa rolu var. Yəni. Bir xəstənin orqanizmində müəyyən vitamin balansı zəifdirsə, tez-tez xəstələnməyə meyillidirsə, təbii ki, onun saçları töküləcək. Amma orqanizmdə immun sistemin balansı normal olmalıdır. İftar vaxtı xəstələr o balansı yığmalıdır. Yəni, o vitaminli qidalara, ətdən, yağdan çox, çörəkdən çox vitaminli qidalara üstünlük verməlidir. Bu, saçla bağlı olsun, orqanizmin immun sisteminlə bağlı olsun, bu şeylərə çox diqqət ayrılmalıdır. Bəli. Kalorili yeməklər kökəltməklə deyil,
onun orqanizma lazım olan balansı normal olmalıdır. Əgər saç dibində uzun müddət yağlılıq, kəpək, qızartı 18-16 yaşında uşaqlarda bu daha çox müşahidə olur. Hormonal balansın dəyişkənliyi vaxtı, bu keçid devri vaxtı. Kiçik yaşlı uşaqlarda saç dibində qabığın, kəpəyin olması. Bəzən deyirlər ki, o uşaqlar anadan olanda qartmaq deyirlər. Bu qabaq hissədə bu müşahidə olunur, görünür. Bunları düzgün vaxtında müalicə aparılmadıqda, böyüyəndən sonra onlar çox çətinlik çəkir və o uşaqlarda o problemlər daha qabarıq və saçın tökülməsinə gətirib çıxarır. Doktor, bəzən... inanın ki, həqiqətən uşaqların qidalanmasına bəzən baxırsınız, analar tanıyıram ki, ümumiyyətlə, evdə ev yeməyi bişirmirlər. Yəni, bəli, bu dəqiqə fast food qidalar o qədər həyatımıza daxil olub ki, az qala bəlkə də həyatımızın 90%-ni götürüb, yəni qidalanmanın 90%-ni götürüb. Yəni, bir çox ailələrdə, ümumiyyətlə, məsələn, meyvə tərəfə yemirlər. Uşaqları, biz, məsələn, yeni yetmələri sorsanız, göyərti ümumiyyətlə yemirlər. Çoxdur yeməyənlər. Orqanizm boş dərman içməklə sağalmaz. Mən bunu dəfələrlə xəstələrimə də deyirəm. Bəzən xəstələr elə fikirləşir ki, gəlib həkim ona reçept yazırsa, o bu dərmanı içirsə, hər şey bitdi. Bəli. Heç vaxt onu düşünməyin. Bir şeyi anlayın ki, orqanizmin öz balansı var. Gündəlik qida tələbatı var. Bəli. Əgər bir orqanizmdə D çatışmamazlığı bugün əksər insanlarda var, 90% əhalidə kimi dindirirsən, deyir vitamin D içirəm. Tək D vitaminini içmək yetərli deyil. Bəli. Əgər səndə maqnit çatışmırsa, əgər səndə kalsi yoxdursa, ona görə o gedir dəfələrlə analiz verirlər. O yenə də D vitamini əskikliyinə rast gəlirlər. Niyə? Çünki orqanizm normal təbii qidalanması yoxdur. Orada çatışmayan mineralları xəstələr bilmir, həkim nəzarətindən qaçır və burada xəstə əziyyət çəkir ki, o balans düzəlmir. Niyə düzəlmirinin səbəbini çoxdur. Və bu mikro elementlər orqanizmdə çatışmırsa, o orqanizmə sorulmur. Bəli. Çink qəbul edən xəstədə A vitaminoz varsa, A vitaminin əskikliyi varsa, o çink orqanizmdə qalmır. Yəni, o orqanizm mənimsəyə bilmir. Yəni bir sözlə depolanması üçün adətən qan azlığında da belə olur doktor. Elə bilirlər ki, yəni dəmir çatışmamazlığı çoxdur. Dərman içdilər və salam. Əslində çox böyük rolu var. Bəli, əslində depolanması üçün mütləq təbii qidalar qəbul olunmalıdır. Çünki orqanizm depolamaq üçün təbii olandan istifadə eləyir. Bəli, təbii. Amma kimyəvini atır. Çünki biz də dərmanları necə içirik? Təbii kimyəvi. Yəni müvəqqəti bir kömək, dəstək. Yəni doktorların əslində vitamin yazdıqları da hal-hazırki durumumuza dəstək üçündür. Yəni bundan sonraki bu artıq bizim öz əlimizdədir. Bəli, əgər yenə deyirəm, dərman içməklə, tək dərmanı içməklə orqanizmi saxlamaq mümkün deyil. Yəni. Onun üçün insanların normal qidalanması və təbii qidalanması. Yağlara çox diqqət yetirilməlidir. Əksər ailələrdə bugün yağların normal istifadəsi yoxdur. Saç inkişafı orqanizmlə qidalanır. Saç hardan qidalanır? Bizim orqanizmamızdan qidalanır. Yeah. Əgər o qidalanma zəifdirsə, normal balans yoxdursa, təbii ki, saç qidalanmadığı üçün töküləcək. Doktor, təşəkkür edirik sizə. Çox sağ olun gəldiyiniz üçün sizə uğurlar arzu edirik və doktorumuzun məhsullarından əldə etmək istəyən insanlar ekrandakı nömrələr vasitəsilə əlaqə saxlasınlar. Adətən bununla bağlı sual verən tamaşaçılarımız çox olurlar. Efirimiz davam edir. Diqqətiniz bizdə olsun.